Salam hörmətli izləyicilərimiz. Bugünkü mövzumuz qorucu rinoplastika barəsindədir. Qorucu rinoplastika nədir? Qorucu rinoplastika texnikası nə zaman icad olunub və qorucu rinoplastikanın üstünlükləri barəsində ətraflı məlumat verəcəm. Qorucu rinoplastika burun belkarkasının həm sümük, həm qırdaq hissəsinin qorunması deməkdir. 1925-ci illərdən Amerikada ilk dəfə bu texnikanın kəşf etmələrinə baxmayaraq bu texnikaya önəm verməyiblər və o yüzdəndə son 3 ildə Türkiyədə və Fransada 7 il 8 ildən çoxdur ki, rinoplastikanın üstündə elmi araşdırmalar aparılıb və bu üsulla bu texnikaya üstünlük veriblər. Sadəcə bizim istifadə etdiyimiz qorucu rinoplastika bizim həmkarımız tərəfindən kəşf edilib, dünya estplastik cərrahisində dərj olunub və və Azərbaycan da bu texnikanı, yəni həmkarımızdan sonra ikinci olaraq mən icra edirəm. Bu əməliyyatın prinsipi qırğdağın qurun sümüyündən burun, burun qırğdağının tamamilə ayrılmasıdır, sərbəstləşdirilməsidir və bu texnikada buruna istənilən bir formanı vermək olur. Texnikanın adı Cartilaginous Dorsum Reposition texnikasıdır və sümük hissənin isə Leddan usulu ilə icra edilməsidir. Məqsəd burun belinin burun sümüyünün tamamı ilə üst skeletindən ayrılmasıdır. Deməli biz qırdağı tamamı ilə sümükdən ayırdıq və sərbəstləşdirdik. Gördüyünüz kimi qırdaq tam sərbəst haldadır. Əsas mövzu da buradan başlayır. Yəni qırdağın burun sümüyündən tamamı ilə sərbəstləşdirilməsi və sonrakı hissəmiz isə adi sümüyün leddan üsulu ilə icra ediləcək. Onu da biz sizə göstərəcəyik. üstünlükləri ondan ibarətdir ki, qorucu rinoplastikada gələcəkdə klassik struktur rinoplastikadan fərqli olaraq burun belində heç bir çökmələr, heç bir deformasiyalar, heç bir əyilmələr baş vermir. Çünki biz əvvəlki istifadə etdiyimiz struktur rinoplastikada burun bel hissəsini əməliyyatın sonuna yaxın əzilmiş qırdaq qoysaq da, yəni burun belində kəsilmiş nahiyələri əzilmiş qırdaqlarla doldursaq da, yenə də gələcəkdə hansısa bir problemlərlə rastlaşırdıq. Yəni hardasə patientlərin 50% -ndə bu cür şikayətlər, yəni burun belinin çökməsi, əyilməsi və deformasiyalarına rast gəlirik. Burda isə tam fərqli olaraq biz e, nə qədər ki burun belimizi, yəni burnun sümük qırdaq hissəsini qoruyuruqsa, əməliyyatdan 20 il, 30 ildə keçməsinə baxmayaraq, yəni burunda heç bir problemlər rastlaşmırıq. Gördüyünüz kimi burun sümüklərinin kəsdik. Burun sümlərindən yan tərəfdən parçala çıxartdıq. Eyni ilə burun çapərinin iç hissəsindən və burun belinin altından burun kimi parçalar çıxartdıq. Əvvəl burun belə idi, gördüyünüz kimi. Burun belinin altı boşaldandan sonra belə bir formada gördüyünüz kimi alındı. Burada yəni burun belinin yolunması aparılır və yəni yenə batırıq. Əvvəlki burun bu formada idi. Suristinim basaraq burun xəriyə doğru oturdu. Hal-hazırda əməliyyatımızın 98%-ni bu texnika ilə, qoruyucu rinoplastika ilə icra edirik. Məqsəd orada deyil ki, yəni biz qapalı və ya açıq eləyirik, yəni dərini kəstin nə olacaq, kəsməsən nə olacaq? Əsas odur ki, söhbət burun belinin dağılmamasından, yolunmamasından gedir. Deməli əməliyyatımızı bitirdik. Gördüyünüz kimi burun belin qoruyaraq, yəni qorucu rinoplastika icra elədik. Xəstənin burun çatərində bir sıra problemlər vardı, onları aradan qaldırdıq, nəfəs alması yaxşılaşması üçün. Və burun belinə heç bir müdaxilə eləmədən, kəsmədən, yommadan bütün proses göstərdiyimiz kimi, burnun yan sümüklərindən və burun çatərindən çıxarılmış sümük parçaları ilə burnun üstündən təzyiq elleyərək içəriyə doğru yerini dəyişdi. Bu cür burunlarda gələcəkdə heç bir problemlər olmur. Yəni burunda çökmə, əyilmə, deformasiyalar olmur. Qoruyucu rinoplastikanın üstünlükləri bax bunlardır. Gələcək burun əməliyyatlarının bir qızıl standardı olaraq davam edəcəkdir və burun belinin qorunması üçün ən ideal texnikalardan biri qoruyucu preservation dorzol rinoplastikadır.